Ama sizden bir xahişim var dostlar. Sizden bir xahişim var. Düzdür, seçkilərə 2 ay qalır. Qapınıza gələn, imza toplayan hər kəsindən tanış olun, maraqlanın. Seçkilərdə iştirak eləyin. Heç vaxt deməyin ki, bu seçkilər saxtalaşdırılacaq. Saxtalaşdırsa belə o sözü deməyin. Mənim buna gücüm yetməz heç vaxt deməyin. Bax, adi bir ştank qaldırana bilir. Gəlib bir daşı qaldırsan, bir şey qaldırana deyirsən ki, vay dədə, görəsən mən bunu qaldıra bilərəm. Əli o atsan qaldıramırsan. Amma ürəklə, inamla gəlib, əli o bir şey atın, sonra rahat şəkildə qaldıra bilirsən. Yəni, inam hər şeydir, dostlar. İnam, insan içində özünə inamı olmalıdır. Daxilən özü özünə güvənməlidir insan. Ona görə də hər kəsi mən seçkiyə getməyə dəvət edirəm. Söhbət ondan getmir. Burada Vüqar seçiləcək, Məmməd seçiləcək, Hüseyin kim seçilsə seçsin. Birinci biz seçkiyə getmək vərdiş əldə eləyək. Vərdiş eləyək ki, seçkiyə getməliyik. Elə ki, o vərdişi yiyələndik, seçkiyə getdik, and olsun Allahımıza bizi yaradana avtomatik olaraq öz-özünə dönəcək hər şey. Avtomatik olaraq. Bəli, hökumət saxtalaşdıracaq. Bu bir mənalıdır. Həmişə saxtalaşdırıbdır. Bundan sonra da Amerikada da saxtalaşdırırlar. İngiltərədə də saxtalaşdırırlar. Amma o bizim düşündüyümüz qədər olmur. Yəni biz də bunu eləyə bilərik.